Siz artık bir neçə gündür Washington'dasınız ve Amerika'nın tanınmış üniversitelerinde məruzələrlə çıxış edirsiniz ve musiqi parçalarda ifa edirsiniz. Amerika'ya səfəriniz barədə bir qədər daha ətraflı məlumat verməniz istərdik. İki gün bundan önce George Mason Üniversitesi'nde benim Azerbaycan musiqisi üzrə məruzəm oldu ve ben məruzədən sonra Azerbaycan bəstəkarlarının əsərlərindən ibarət konsert çaldım. Mən çalışırdım ki, bu məruzə dinləyicilər üçün həm informativ olsun, həm maraqlı olsun. Odur ki, slideshow da hazırlamışdım. Və mən bu məruzə haqqında düşünəndə bir qədər bunu spesifik ancaq musiqiçi auditoriyasına aid eləmək istəmirdim. İstəyirdim ümumiyyətlə Azərbaycan haqqında, Azərbaycanın tarixi haqqında bir qədər bilgilər verə bilim. Ona görə də Bakının şəkilləri, Azərbaycanın harda yerləşməyi barədə bilgilər verdim. Göstərdim ki, Azərbaycan əslində Avropanın ən axırıncı belə Asiya tərəf olan, ölkəsidir və Asiyanın da ilk Avropa ölkəsidir. Ona görə bu hər iki bu cəhət Azərbaycanın mədəniyyətində və memarlığında özünü çox bariz şəkildə göstərir. Yəni bu Bakı əslində həm Avropa şəhəridir, həm də Asiya şəhəridir. Bakının tarixi məsələn 5-ci əsrdən başlanır. Odur ki, bu şəkilləri də seçəndə Bakının çox gözəl qədim şəkillərini və indiki müasir şəkillərini də seçmişdim. Auditoriya bunu çox böyük maraqla qəbul edirdi və ondan sonra artıq Azərbaycan musiqisi haqqında, muğam haqqında, muğam ifaçıları haqqında bir qədər söz açdım. Əlbəttə ki, dahi Üzeyir Bey haqqında, çünki Üzeyir Bey həmin o şəxsiyyətdir ki, Avropa musiqisini Azərbaycan məkanına gətirib və Azərbaycan musiqisi ilə onu birləşdirib. Və bu həmçinin Azərbaycan bəstəkarlarının Qara Qarayevin, Cövdət Hacıyevin, Arif Məlikovun, Firəngiz Əlizadənin, Akşın Əlizadənin, Faiq Sücəddinovun, Lalə Cəfərovun əsərlərini mən ifa edirdim və mən auditoriyaya bildirdim ki, bu bəstəkarlar əslində 3 nəsil bəstəkarlardır. Lalə Cəfərova cavan bəstəkardır. O Arif Məlikovun tələbəsidir. Arif Məlikov isə öz növbəsində Qara Qarayevin tələbəsidir. Yəni bu axır 50-60 il ərzində bu 3 nəsil bəstəkarların yaratdığı fortepiano musiqisi bir belə deyək dinləyicilərin gözü qarşısında keçdi. Və mən çalışdım ki, müxtəlif səpqidə əsərlər seçim. Məsələn, burada artıq klassikaya çevrilmiş Qara Qarayevun və Cövdət Hacıyevin əsərlərindən savayı Firəngiz Əlizadənin, məsələn, çox müasir üslubda yazılmış əsəri də var. Orada, məsələn, fortepiyanını royalı hazırlamaq lazımdır. Yəni, royala içinə müxtəlif şeylər qoyursan və royalın səsi bir qədər sitaran səsini adama xatırladır. Demək istəyirəm ki, musiqini də seçəndə, əsərləri də seçəndə mən elə seçmişdim ki, bu müxtəlif janrlara, müxtəlif səpqidə olan əsərlər olsun. Nərgiz xanım, auditoriyanın reaksiyası necə oldu? Yəni, Azərbaycan musiqisi ilə, ümumiyyətlə, Azərbaycan tarixi və mədəniyyəti ilə bir tanışlıq var idi mi? Necə hiss etdiniz? Tanışlıq deyərdim ki, çox az dərəcədə var idi, əfsuslar olsun. Və mən bir Azərbaycanlı piyanoçu kimi, Azərbaycanı sevən adam kimi qürur duyuram ki, nə isə bir xırda bir şey olsa da, böyük bir yəni auditoriya olmasa da, universitet auditoriyası olsa da, hansısa bir bilgi verə bilmişəm. Azərbaycan musiqisini təbliğ eləmək mənə müəssər olub. Və bugün isə biz George Mason Universitetindən danışırdıq. Bugün isə elə bir saat bundan öncə mənim American University
universitetində də konsertim oldu və çox, çox böyük bir marağa səbəb oldu. Hətta mənə yaxınlaşıb, təkcə tələbələr yox, professorlar mənə yaxınlaşıb musiqinin notlarını xahiş edirdilər. Bu çox böyük göstəricidir. Yəni, onlar mənə demək istəyirdilər ki, biz bu musiqini təkcə bir dəfə qulaq asmırıq. Biz onu özümüz də ifa eləmək istəyirik. Yəni, inanıram ki, onlar notları götürüb məndən onun surətlərini çıxartdılar və inanıram ki, məndən sonra da hansısa bir tələbələr, professorlar o musiqini ifa edəcəklər və American University-də mən bu ilin sentyabrında nəşr olunmuş, Belçikada nəşr olunmuş Nargiz Aliyarova Plays Azerbaijani Music diskimi də bağışladım və onlar bildirdilər ki, bu diski kitabxanaya verirlər və bu disk bütün yəni universitetin tələbələri üçün açıqdır və istəyən adam o diski götürüb qulaq asa bilər. Nərgiz xanım, təşəkkür edirəm. Siz bizə də bu diski təqdim etmişsiniz və mən baxıram, həqiqətən də Azərbaycanın müxtəlif nəslini təmsil edən musiqiçilərin əsərlərini ifa etmişsiniz. Necə ərsəyə gəlib bu disk, bunun yaradılması haqqında da bir qədər istərdim bizə daha geniş məlumat verəsiniz. Əslində, mən 2 il bundan öncə Belçikada yerləşən çox böyük bir klassik label olan etc. ilə işə başlamışam. İlk diskim Nargiz Aliyarova Plays Chopin olub. Orada Chopin'in nocturnları, valsları və mazurkaları səslənirdi. Və biz şirkətin direktoru cənab Dirk ilə danışanda, Dirk de Grif ilə danışanda o özü mənə maraq göstərdi ki, biz çox istəyərdik ki, Azərbaycan musiqisini siz ifa eləyəsiniz. Çünki Avropa bazarında əslində Azərbaycan klasik musiqisi yox dərəcəsindədir. Və biz mənim bu proyekt çox xoşuma gəldi və mənim özümün də fikrim də var idi bu. Və biz çox mən bu əsərləri Hollandiyada Paul Power'ın studiyasında yazmışam. Çox gözəl bir studiyadır. Çox keyfiyyətli bir səsi, yəni səs yazılıb burada. Və biz bu diskin dizaynı üzərində işləyəndə bir qədər həm Bakının müasir şəklini götürdük, həm də Göygölün, ikinci isə də Göygölün şəklidir və bir qədər biz demək istəyirdik ki, Azərbaycanın müasir musiqisi öz köklərini çox dərindən götürür, yəni çox o, dərinə gedir o köklər, yəni həm müasirlik, həm belə dərinlik və köhnəlik, yəni yaxşı mənada var bu şeydə, şəkildə və inanıram ki, bu disk müvəffəqiyyət qazanacaq. Bu disk dünyanın bütün ölkələrində, o cümlədən Amerika Birləşmiş Ştatlarında satılır, Yaponiyada, Tayvanda və bütün Avropa ölkələrində satılır və mən bir neçə gün bundan əvvəl Dirk'lə danışanda o mənə bildirdi ki, 2 il bundan öncə nəşr olunmuş Chopin'in diski artıq bu Azərbaycan diski onun satışını keçib. Yəni bu 2-3 ay ərzində bu Azərbaycan diski daha çox satılıb. 2 il bundan öncə çıxan Chopin diskinə nisbətən. Çünki həqiqətən Azərbaycan musiqisi az olduğuna görə çox böyük bir maraq var bu musiqiyə qarşı. Sizcə bunun səbəbi nədən ibarətdir? Çünki Azərbaycan musiqisinə həqiqətən də maraq, qərb musiqiçiləri tərəfindən maraq var. Siz Firəngiz Əlizadəni qeyd etdiniz. Elə müasir Azərbaycan musiqisini qərbə ən yaxşı tanıdan bəstəkarlardan biri Firəngiz xanım olub. Onun Dərviş əsərinə Yoyoma kimi dünya miqyasına tanınmış musiqiçi maraq göstərib. Bundan sonra Alim Qasımov dəvət edilib İpək Yolu Silk Road qrupuna və Azərbaycan musiqisinə
Həqiqətən də çox yüksək səviyyəli musiqiçilər tərəfindən böyük rəğbət və diqqət göstərilsə də, amma nədənsə Azərbaycan musiqisi dünyanın böyük konsert salonlarında o qədər səslənmir. Sizcə bunun səbəbi nə ilə izah olunur və bunun popülərləşməsi üçün nə etmək lazımdır? Yəqin ki, bu sizin dediyiniz bizim hər bir klasik ifaçıya bir ismarıcı olmalıdır. Çünki hər birimiz öz yerimizdə çalışmalıyıq ki, Azərbaycan musiqisini təbliğ eləyək. Disk buraxaq, məsəl üçün hansısa bir Avropa və yaxud Amerikada gəlib çıxış eləyək. Məsəl üçün mənim ayın 18-də bir neçə gün bundan sonra New York'da böyük bir konsertim olacaq, Dimin Center-də. Orada da mən orada klassik repertuarı mən təqdim edirəm, amma yenə də 3 Azərbaycan əsərini mən ora salmışam. Çünki bir Azərbaycanlı kimi özümün ümdə məsələm kimi buna baxıram ki, mən Azərbaycanlı piyanoçusu kimi mən bu musiqini təbliğ eləməliyəm. Və mən hesab edirəm ki, bu sahədə hələ çox işlər görülməlidir. Siz düz deyirsiniz, Azərbaycan musiqisi dünyada bəs qədər təbliğ olunmayıb və ümid edirəm ki, indən sonra daha da çox işləyəcək bunun üzərində. Nərgiz xanım, New York'da konsertinizi qeyd etdiniz. Bu sizin solo çıxışınız olacaq, solo konsertiniz olacaq və çox geniş, zəngin bir proqramla çıxış edəcəksiniz. Həm qərb bəstəkarlarının əsərlərini ifa edəcəksiniz, həm də özünüz qeyd etdiyiniz kimi Azərbaycan bəstəkarlarının musiqisini. Repertuarlarınızı necə seçirsiniz? Əslində, bəzi əsərləri mən artıq, məsələn, neçə ildir çalıram, bəzi əsərləri mən yeni seçib çalıram. Məxsusi bu konsert üçün mən proqramı seçəndə mən çalışırdım ki, bütün üslublara, bütün janrlara müraciət edeyim. Mən məsələn Viyana klassiklərindən başlamış Haydn, Mozartın əsərlərini çalıram. Ondan başlamış məsələn romantik əsərlər var, Chopin'in əsərləri burada təqdim olunub. İmpresionizm Debussy'nin əsəri, Rus bəstəkarı Rachmaninovun əsəri, Azərbaycan əsərləri. İstəyirdim ki, ümumiyyətlə konsert çox rəngarəng olsun. Yəni, həm dinləyici üçün maraqlı olsun, həm də bir tərəfdən də mənim bir piyanoçu kimi bütün bu stillərdə, bütün bu janrlarda çalmaq qabiliyyətimi yəni çatdırım. Çünki çox vaxt elə olur ki, ələsus qərbdə, qərb musiqiçiləri məsələn hansısa bir səmtdə, məsələn, kimsə çox yaxşı Chopin-i çalır, kimsə çox yaxşı Mozart-ı çalır. Bu ümumiyyətlə hər bir bəstəkarın, hər bir müxtəlif janrlarda yazan bəstəkarların, müxtəlif dövrdə yaşamış bəstəkarların əsərlərini çalmaq bir o qədər də asan deyil. Yəni çünki bunlar müxtəlif tamamilə müxtəlif çalmaq tələb edir, müxtəlif bilgilər tələb edir, müxtəlif hissiyat tələb edir. Mən çalışdım ki, proqram müxtəlif olsun, çox zəngin olsun bu barədə. Nərgiz xanım, konsert ifaçısı kimi fəaliyyətinizlə yanaşı, siz həm də konservatoriyada dərs deyirsiniz. Bu iki işi siz vəhdətdə necə birləşdirirsiniz? Əslində, bu sualı mənə çox verirlər və mən hər dəfə tam əminliyimlə deyə bilərəm ki, mən